Ümmi liderin şəkillərinin mən o binanın düz üstündə, o soyuqda, o qarda çıxıb işləmişəm. İlham Əliyevin şəkilini işləmişəm, qıraqlarını. Ancaq axırda mənə hədə qorxu gəldi. Məni qapıdan qovdu, çıxartdı bayraq, bizim pulumuzu vermədi. Bir qrup sahibkar Xırdalanda yerləşən Xırdalan Xəz Açıq Tipli Səhmdar Cəmiyyətinin sahibindən şikayətçidirlər. Onlar bildirir ki, Xırdalan Xəz Zavodunun sahibi Şuba Mamed ləqəbli Məmməd Rəhimov onların gördüyü işin pulunu vermir. Zavodda aparılan təmir tikinti işlərini həyata keçirən sahibkarlar bildirir ki, əmlaklarını sataraq bu işə qoyublar, amma Məmməd Rəhimov və qardaşı Akif Rəhimov onların gördüyü işin pulunu mənimsəyir. Külli miqdarda pulu işə yatırdıqlarını və bu problemlə bağlı bütün lazımi qurumlara müraciət etdiklərini bildirən sahibkarlar ölkə başçısından bu məsələnin həllində köməklik göstərməsini xahiş edirlər. Xatırladaq ki, mətbuatda müxtəlif qalmaqallarda adı hallanan Şuba Mamed ləqəbli Məmməd Rəhimov həm də Yeganə Şadlıq Sarayının və Xırdalanda yerləşən Səmayə Şadlıq Evinin sahibidir. Mən Xırdalan Xəzdəri Zavodunda təmir işlərində işləmişəm. Orada 2016-cı ilin sentyabrını başlamışam, 2017-ci ilin may ayına qədər işləmişəm. Və bizə oranın rəhbərliyi Akif Rəhimov bizim ödənişlərimizi etməyib, bugünkü günə qədər bizim alacaqlarımız qalıb orada. Biz də bugünkü gün işçi qüvvəsində işləmişik orada və borcumuz var işçilərə. Biz də eyni bu insanlar kimi aldanmışıq, 67 min. Biz tək burada 5-6 nəfər görsənə bilərik, amma bizim arxamızda 60-70 ailənin, məsələn, işçilərin pulları hamısı qalıb. Biz onları istəyirik, Allah verək. Məsələn, biz iş görürük, məsələn, bunu düzəltmək lazımdır, məsələn üçün bu mərməri. Biz də kimlərsindən götürüb bu işləri görürük. Dəri iyindən heç orada heç insan bəlkə də ayaq qoymazdı. Akif bizi dedi ki, heç bir problem yoxdur, işləyin. Soyuq, qışda işləmişik. Ümmi liderin şəkillərinin mən o binanın düz üstündə, o soyuqda, o qarda çıxıb işləmişəm. İlham Əliyevin şəkilini işləmişəm, qıraqlarını. Ancaq axırda mənə hədə qorxu gəldi, məni qapıdan qovdu, çıxartdı bayraq, bizim pulumuzu vermədi. Mən də orada aqla işləri görmüşəm, tamet işləri görmüşəm, sıvaq işləri görmüşəm, hörgü işləri görmüşəm, ayaqaltı işləri görmüşəm. Bizi işlədib, müəyyən bir hissədə pul verib, bizə dedi ki, işi qutarın, axırda sizin pulunuzu, mən halal adamam, sizin pulunuzun hamısını bağlayacağım. İşin yekununda biz gəldik ki, yerimizi ölçək, bizim pulumuzu versin. Bizim üstümüzə axırana gətirdi, bizi ölümlə hədələdi. Dedi ki, mühafizəni tökərəm bura, neynəyərəm, nə qarərəm. Ona görə biz ölkə başçısı İlham Əliyev cənablarına xahiş edirik, bizə dəstək olsun, kömək olsun, bizi bu bəladan qurtarsın. Bizim çox borcumuz var işçilərə, 136 nəfər mən adam işlətmişəm orada. Mənə zəng eləyirlər, hədə qorxu gəlirlər, mən bilmirəm neyiniyim. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfi mövqeyini işıqlandırmağa hazırıq.